Salam. Allahdan hər bir evə ruzu bərəkət arz edirəm. Mən bugün pomidor supu hazırlayacağam. Pomidorlarımızı qəşək-qəşək soyuruq. Sonra xırda-xırda doğrayırıq. Yağımızı tökdükdən sonra bura 2 xörək qaşığı un tökürük. Unumuzu bir 3 dəqiqə kimi qovururuz. Qovurduqdan sonra bura soyuq su tökürük ki, unumuz topaşlaşmasın. İsti su töksək, bizim unumuz topaşlaşar, yaxşı alınmaz. Sonra bura blenderdə əzdiyimiz pomidorlarımızı tökürük. Artıq supumuz qatılaşır, bura duzun üstə otunu atırıq. Bir dolu çay qaşığı da pul biberi atırıq. Duz üstə ot sövqə görə. Artıq supumuz hazırdır. 15-20 dəqiqə qaynatdıqdan sonra bəs eləyir. Doğramış çörəklərimizi tökür, qurutmağa başlayırıq. Bir qaşıq Hollanda pendiri. Sövqə görə də. Supumuz hazırdır, nuş olsun.